fabrik olacaq. İsmayıllı rayonu karamel şirniyyat fabriki. Bu növrəsi demək olar ki, sentyabr ayında, 2020-ci ilin sentyabr ayında qoyulub. Haradasa demək olar ki, 350 nəfərə yaxın işçi çalışacaq burada. Hava şəraiti ilə əlaqədar hazırda iş prosesi getmir, amma gərgin şəkildə burada buranın tikintisi davam etdirilir. Ümumiyyətlə, fabrikin işi nədən ibarət olacaq? Əsasən tutumu bu barədə məlumatı ilə bizə Səyyaf müəllim verəcək. Xoş gördük sizi. Necə gedir? İndi bilirik ki, hava şəraitinə görə bugün dayanıb, ancaq davam eləyir. Necə gedir iş prosesi və açılandan sonra inşallah ki, burada nələr olacaq? Onu qeyd edə bilərəm ki, bu hazırda inşa olunan karamelin fabriki, deməli, İvanovka Sovqatlar Məsuliyyət Cəmiyyətinin nəzdində tabi olunur, inşa olunur. Bu iki hissədən ibarətdir. Bu hazırda inşa olunan Bu fabrik karamelli fabrikidir. Bunun əslində un və un məmulatları şeyxinin gələcəkdə, bu hazır olandan sonra gələcəkdə inşası nəzərdə tutulur. Bu 2100 kvadrat metr ərazidə ümumi dəyəri, simetrə dəyəri 4 milyon 600 min manat dəyərində olan bir fabrikdir. Bu başa çatandan sonra bu ilin sentyabr ayında bu müəssisənin fəaliyyəti bərpa olunacaq. Yəni, ikinci quraşdırma işləri tam başa çatdırılacaq. Ondan sonra nəzərdə tutulur, 2000 kvadrat metr ərazidə un və un məmulatları seyxinin açılması nəzərdə tutulur. Hansı ki, bura karamelli fabrikidir. Bunun fəaliyyəti qutardıqdan sonra həmin seyx ikincisi başa çatdırılacaq da, nəzərdə tutulur. Deməli, inşası davam etdiriləcəkdir. Belə çıxır ki, həmçinin də rayonda işlə təmin olunacaqlar. Nə qədər təxmini insanlar çalışacaq? Burada daimi 120 nəfər karamelli fabrikində, ancaq karamelində. Mən un və un məmulatları seyxini demirəm. Karamelli fabrikində 120 nəfər daimi iş yeridir. 120 nəfər işçinin işləməsi nəzərdə tutulur, daimi iş yeridir. İndi o, bizi un və un məmulatları seyxatçılarından sonra yəqin ki, orada müəyyən işçilərin işləməsi üçün Mən qanunlar qonunlar olacaq, onu dəyək deyə bilmirəyələr. Fakt bugün üçün karamelin fabrikində 120 nəfərin çalışması nəzərdə tutulur. Təşəkkür edirik sizə və tez bir zamanda buranın açılışına gəlmək ümidi ilə. Və qeyd edək ki, hazırda İsmayıllı rayonu İvanovka kəndində yerləşən, hazırda tikintisi davam edən karamelin fabrikindəyik. Burada da tikinti başa çatdıqdan sonra elə yerli əhalinin əməyindən istifadə olunacaq. Ən son xəbərləri nəzərinizə çatdırmağa çalışdıq. İvanovka kəndindən xəbər olan tələbatınızı isə reallı ödəyin.